Bu ildə yüzlərlə abituriyent imtahan verir. Bu imtahan onların həyatında dönüş nöqtəsi hesab oluna bilər və üzərlərinə düşən məsuliyyəti hiss edən abituriyentlərdən bəziləri imtahanda çox stresli olurlar və bu da onların nəticələrinə təsir edir. İmtahanlara həyatını bağlayanlar stres və həyəcan səbəbiylə sadə testlərin həllində belə yanılırlar. Araşdırmalara görə normal səviyyədə olan stres uğurlu nəticə üçün kömək olsa da, həddini aşan stres insanın performansına mənfi təsir göstərməklə yanaşı, bədəndə narahatlıqlara səbəb olur. İmtahandan əvvəl və imtahan müddətində həddindən artıq gərginlik insanın diqqətini cəmləşdirməsini və əvvəllər öyrənilən məlumatları yadda saxlamasını çətinləşdirir. Buna görə də narahatlığı olan şagird imtahanda tam performans göstərə bilmir. Bir insanın imtahan narahatlığı yaşamasının səbəblərindən biri müvəffəqiyyətli olmaq üçün təzyiqdir. Uğurlu olmaq üçün ətrafdan təzyiq hiss edən tələbələr imtahan dövründə digər vaxtlara nisbətən daha çox stres keçirirlər. Bu stres insana fiziki, zehni və emosional olaraq mənfi təsir göstərir. Bu stresin ən çox müşahidə olunan əlamətləri uğursuzluq qorxusu, ürək bulanma, yuxu pozğunluğu, özünə inamın azalmasıdır. Ümumiyyətlə qeyd etsək, müəyyən dərəcədə stres bizim üçün zəruri və adaptiv hesab olunur. Çünki bu bizim imtahana bağlı belə deyək, motivasiya eləyir, uğur qazanmağımıza kömək eləyir. Amma problem olaraq dəyərləndirdiyimiz stres isə daha çox bizi disfunksionallığa gətirib çıxara bilir ki, bu bizim imtahana hazırlıq dönəmimizə də təsir edir, imtahan zamanı nəticələrimizin də aşağı inməsinə səbəb ola bilir. Şagirdlərin imtahan zamanı stresə düşməsinə təsir edən bir sıra məqamlar var. Bunların əsasında ailə və sosial mühit faktoru dayanır. Valideynlərin yüksək gözləntiləri tələbənin imtahanları olduğundan daha ciddi məsələyə çevirməsinə səbəb ola bilər. Bu zaman isə şagird özünü təzyiq altında hiss edir. Bundan başqa imtahan bitən kimi xaxın uşağının imtahan nəticələri ilə valideynlər öz övladlarının imtahan nəticəsini müqayisə edir. Ailələr öz sərhədlərini bilməlidirlər. Onlar uşağa etibar və məsuliyyət hissi aşılamalı, qayğı göstərməli, imtahan haqqında danışarkən diqqətli, realist olmalıdır. Uşaqlarını başqa yaşıdları ilə müqayisə etməkdən çəkinməlidirlər. Valideynlik özü özlüyündə böyük məsuliyyətdir. Onlar övladının bütün psixoloji incəliklərinə bələd olmalıdır. Övladın xoşbəxtliklərinin və bədbəxtliklərinin əsas səbəbkarı da elə valideynlərdir. Bəzi valideynlər övladlarını cəzalandırmaq yolu ilə oxumağa yönətməyə çalışır. Hətta insanlar arasında bu düşüncə də var ki, imtahanda kəsilən bədbəxt olur. İmtahan öncəsi övladı sıxmaq yerinə uşağın stresini azaltmağa çalışmaq lazımdır. İmtahan stresinin əsas səbəbi valideynlərlə müzakirədir. Bu baxımdan valideynlər imtahan öncəsi uşaqlarla davranışlarına diqqət etməlidir. İmtahan stresi yaşayan uşaqların ailələrinə də böyük bir məsuliyyət düşür. Belə ki, burada ilkin olaraq ailənin gözləntiləri ilə deməli olan uşaqların potensialı arasında uyğunluğun olması nəzərdə tutulur. Çünki qeyd etsək ki, ailənin gözləntiləri uşağın potensialından daha yüksək olduqda uşaqlarda təşviş səviyyəsinin artmasına səbəb olur. Digər tərəfdən valideynlərin övladlarına qarşı sevgilərinin müəyyən şərtlərə əsaslandığı vəziyyətlərdə də uşaqların imtahan stresi daha yüksək səviyyədə göstərilir. Digər tərəfdən valideynlər övladlarına göstərdikləri sevginin onların qazanacaqları uğura, hər hansı bir şərtə bağlı olmadığını uşaqlara açıq şəkildə ifadə etməlidir. İmtahan zamanı beynin daha yaxşı işləməsi, diqqətli olması, yaddaşın yaxşılaşması üçün əzələlər işlətmək lazımdır. Ən əsası pozitiv düşünməkdir. Bu zaman hər şey gözəl nəticə verəcək. Bu mühüm günlərdə övladınızın yanında olmağı unutmayın. Bu məqamda ən çox sizin dəstəyinizə ehtiyacı var.